Mən izləyən hər kəsə salamlar. Videoma xoş gəldiniz. Mən bugün sizlərlə nanəli peçeniya hazırlayıram. İstifadə etdiyim ərzaqların miqdarını videomun açıqlama bölümündə tapa bilərsiniz. Əvvəlcə 30 ədəd nanə yarpağını artlayıb qabımıza tökürəm. Daha sonra 150 gram şeker tozunu üzerine əlavə edib karıştırıram. Yaxşıca qarışdırdıqdan sonra üzərinə bir ədəd yumurta əlavə edirəm. Sonra otaq temperaturunda olan 100 qram kərə yağımızı da əlavə edib yenidən qarışdırıram. Sonra üzərinə 200 qram ələnmiş unumuzu və bir paket kabartma tozumuzu əlavə edib qarışdırıram. Gördüyünüz kimi xəmrimiz artık hazırdır. Xəmrimizi bu qaydada əlimlə yumrulayıb listə yığıram. Daha sonra xəmrimizi öncədən 180 dərəcədə isitdiyimiz sobaya göndərirəm. Budur, peçeniyələrimiz artıq hazırdırlar. Sizlər də bu cür hazırlayıb nuş edə bilərsiniz. Əgər videomu bəyəndinizsə, like etməyi və dəstək olaraq kanalıma abunə olmağı unutmayın. Sağ olun, Allaha əmanət olun.